Məhəmmədəli Ələkbərov Ağstafa rayonunun Poylu kəndində anadan olub, burada böyüyüb. Əmsi Süleyman Ələkbərov 1-ci Qarabağ müharibəsində şəhid olub. Elə bu da Məhəmmədəlinin hərbi seçməsində mühüm rol oynayıb. Çünki ailələrində torpaqlarımızın işğal edilməsindən, əmisinin şəhid olmasından çox danışılırdı. Uşaqlıqdan elə həmişə dəyərdir ki, mən əmini də qisasını alacağım, sonra o Xocalını qisasını alacağım. Elə o ruhda da o hərbi seçdi. Həmişə mərd döyüşübdür. Döyüşüb Adurtda, Cəbrəlidə, Xudavənin körpüsü, axırın döyüş zonasında Zəngilanda oldu. Orada şəhid zirvəsinə ucaldı. Məhəmmədəli kimi oğullar hamımızın fəxridirlər. Müəllimləri də onun barəsində qürurla danışırlar. Deyirlər ki, elə uşaqlıqdan mərdliyi ilə seçilib. Məhəmmədəli çox sakit, çox tərbiyəli, çox səssiz bir uşaq idi və nə qədər səssiz, nə qədər sakit olduğu qədər də mərd idi, igid idi. Çünki bu ruh, bu əzm onda var idi, ona əmsindən keçmişdi, onun əmləri də 1-ci Qarabağ savaşında döyüşmüşdülər. Və onlar öz qanları ilə Azərbaycanın əzəli və əbədi torpaqlarında dastan yazdılar, tarixə döndülər. Döyüşə deyib gülərək qoşulan hərbçilərimizdən idi Məhəmmədəli. Fiziki cəhətdən sağlam və güclü olan Məhəmmədəli ona verilən ən çətin döyüş tapşırıqlarının öhdəsindən məharətlə gəlirdi. O, çevik hərəkət dəstəsinin tərkibində Füzuli və Cəbrayıl istiqamətlərində bir sıra uğurlu əməliyyatlarda iştirak edib, sonra da sevincini ailəsi ilə bölüşüb. Onun sevincini mən yəni, nə tərdim belə, onu qədər bölüşə bilməzdim. Yəni, sevincilər çox yüksək olardı. Hansı torpaqlarırdısa, məsələn, həmcə deyirdi, üzə deyirdi ki, məsələn, torpaq bizimdir, bayraq bizimdir, vətən bizimdir, deyirdi. Bir onda deyirdi ki, məsələn, əmmə də qisasını aldım. Bəli, Məhəmmədəli Ələkbərov vətən müharibəsində iştirak etməklə həm əmisinin qisasını alıb, həm də torpaqlarımızı işğaldan azad edənlərdən biri olub. Zəngilan şəhərinin azad olunması əməliyyatında xüsusilə fərqlənib. Oktyabrın 21-də Zəngilanda şəhadətə yüksəlib. 30 yaşındaydı, iki qızı vətənə əmanət qalıb. Göstərdiyi rəşadətə görə Gizir Məhəmmədəli Ələkbərov 3-cü dərəcəli vətənə xidmətə görə ordeni və medallarla təltif edilib. Al Məmməd Nəbiyev, Günel Habil qızı, Cavid İsmail, ASTV Xəbər.